Babada saqqal olar, qurşaq olar. Nenədə çarşaf olar, yaşmaq olar. Babanın saqqalı yox, qurşağı yox. Nenənin çarşafı yox, yaşmağı yox. Babalar görmüş idik qədimi zaman. Hamının rəhmi gözəl, zəhmi yaman. Hansı bir işdə gərək olsa aman, gedər idi babaya təkcə güman. İndi ey hər babadan çarə olan. Bu müasir babadır, başmağı yox. Babanın saqqalı yox, qurşağı yox. Nənələr hamı namaz istəyirdi. Gecə gündüz qulağı səsdə idi. Yerişi nazlı boyu bəstə idi. Saçları ağ dodağı püstə idi. Sözü şəkkər, səsi ahəstə idi. Onun indi təzə söz qoşmağı yox. Nənənin çarşafı yox, yaşmağı. Babalar hamı sinə dəftər idi. Babalar hamı əroğlu ər idi. Elə ağsaqqal idi, rəhbər idi. Sözə qiymət sarıdan zərgər idi. Sözləri dürr idi, həm gövhər idi. Söhbət etsəydi əgər, saçmağı yox. Babanın saqqalı yox, qurşağı yox. Nənənin daiməli işdə idi. Yer yığışda, gəhi biş-düşdə idi. Ustalıqlar hamı vərdişdə idi. Nənə övladı nəvazişdə idi. Keçdi bunlar, hamı keçmişdə idi. Hindi bilmir nə də soruşmağı yox. Nənənin çarşafı yox, yaşmağı yox. Babalar vardı ki, pəlvan sayağı. Yurdun ağsaqqalı, kəndin dayağı. Sözünün sahibi, nəslin sırağı. Babalarda idi hər elmin sorağı. Danışar, dürrü tökərdi dodağı. Babanın indi ürəkdə yağı yox, babanın saqqalı yox, qurşağı yox. Nələlər vardı gözəllikdə pəri. Göydə Allahı idi, yerdə əri. Torpağın, yurdun, elin şah əsəri. Bir böyük nəslə yetərdi nəzəri. Değişib indi tamam nöqtəsəri. Salamı varsa sağollaşmağı yox, nənənin çarşafı yox, yaşmağı. Babalar namus idi, qeyrət idi, güc idi, qüvvət idi, qudrət idi. Məzhəbi dini səmimiyyət idi. Xoşməram, arzu və xoş niyyət idi. Baba başdan başa bir hikmət idi. Daha dövrün o müqəddəs çağı yox, babanın saqqalı yox, uşağı yox. Nənələr körpə kimi pak, təmiz, nəzərində hamının xətri əziz, düşmənə gözdağı övlada kəniz. Qışda ağ, yayda isə qarəbəniz. Eşqi dünya qədəri, qəlbi təmiz. Sözünün indisə ballaşmağı yox. Aman Allah, nənənin yaşmağı yox, babanın saqqalı yox.